duş alarkən bu 5 səhvi etməyin. Bu cür videoların davamını görmək istəyirsinizsə, videonu bəyənin və kanala abunə olun. Ən əsası isə zınqrov düyməsini basmağı unutmayın. Sadə bir proses kimi görünən duş almağın da əslində vacib nöqtələri vardır. Gündəlik fəaliyyətdən sonra təmizlənmək üçün duş alırıq. Mütəxəssislər bədənimizin təmizlənməsi və gördüyümüz bu işi ciddiyə almamız barədə xəbərdarlıq edir. Əks halda bədən yaxşı təmizlənməz, ciddi sağlamlıq problemlərinə səbəb ola bilər. Bu proses olduqca adi görünsə də, edilən səhvlər dərimizə olduqca problem yarada bilər. Mütəxəssislərin fikrincə, duş alarkən edilən 5 səhvi etməməyimizi məsləhət verir. 1. Duşda uzun müddət qalmaq. Uzun çəkən duş dəridə quruluğa səbəb olur. Bu quruluq qaşıntı yaradır. Ortalama duş müddəti 10 dəqiqə olmalıdır. 2. Duş gelinin həddindən çox istifadəsi. Dərinin təbii yağını aparan duş gellərinin həddindən çox istifadəsi dəridə quruluğa səbəb olur. Bədəndə gün ərzində yığılan yağı açması üçün olan duş gellərinin çox istifadəsi dərdəki faydalı yağların itkisi ilə nəticələnə bilər. Bu da dəriyə ziyandır. 3. Köhnə və nəmli kisə istifadəsi. Nəmli kisələr bakteriya və kif üçün möhtəşəm bir yaşam yeridir. Köhnəlmiş və həftələrlə nəmli şəkildə gözləyən liflər bakteriya yuvasıdır. Ediləcək ən yaxşı seçim isə ayda bir dəfə bu kisələri yeniləməkdir. Hər istifadədən sonra yaxşı yuyularaq quruması və münasib bir yerdə saxlanması bakteriyaların yaranmasını gecikdirəcək. 4. Dərini sərt şəkildə qurulamaq. Dərinizi yumuşaq dəsmalla qurulayın. Onu azca nəmli buraxmaqda fayda var. Bu cür dərinizi bədən losyonu ya da krem ilə nəmləndirməlisiniz. 5. Çox isti su ilə duş almaq. İsti su dərinin çox qurumasına səbəb olur. Dəridə olan bütün yağ təbəqəsini apararaq dərinin qurulması zəhala salır. Həmçinin dərdə qızarmalara yol açır. Duş alarkən suyun temperaturu təxminən 25-40 dərəcə olmalıdır. Dəyərli izləyicilər, dermatoloqlar müntəzəm olaraq yuyunmağın dəriyə ciddi ziyan vurduğunu bildirir. Üstəlik, bəzi dermatit, ekzema və digər dəri problemləri düzgün duş qəbul etməkdən qaynaqlanır. Bu səbəbdən də duş alarkən mütəxəssislərin dediyi bu 5 səhvi etməyin. Dəyərli izləyicilər, bu videonun da sonuna gəldik çıxdı. İnanıram ki, bu video çoxlarınızın xoşuna gələcək, çoxlarınız bu videonu bəyənəcəksiniz. Çünki çox insanlara belə videolardan məlumat almaq daha maraqlıdır. Əgər videonu bəyəndinizsə bizə dəstək üçün videonu bəyənin, bəyənmə butonunu basın, kanala abunə olun, şərhlərdə fikirlərinizi yazmağı unutmayın, videonu da sosial şəbəkələrdə paylaşmağı unutmayın ki, dəyərli məlumatdan hər kəs yararlansın və faydalansın. Özünüzə yaxşı baxın, növbəti videolarda görüşənə dək. Allah'ım anında.